internet televizyonlarına, televiziya aparıcılarına mən müraciət eləməyəcəm. Çünki siz də bilirsiniz. Yəni, istisnalar var təbii ki, içində. İstisnaları biraz qoyuram kənara. Amma Azərbaycan televiziyasında hansısa aparıcı proqramın sonunda sadəcə sağ olun, burdan Təbrizə salam var desə, onu nəyini edəcəklər ki? Hə? Adamın içində yoxdur. O adamın içindən gəlmir o. Və Təbriz Azərbaycanın tamamilə mədəniyyətinin, qüdrətinin tam özüdür. Biz Təbrizin qüdrəti ilə indi burada yaşayırıq. Təbrizin qüdrəti ilə özümüzü bir millət sayırıq. Bizim bütün qüdrətimiz oradadır. Və indi orada pasiyonlar qalxınma var. 90 min adam stadionda Azərbaycan deyib haykırır orada. Bəli. 90 min adam. Qırmızı geyimdə qızlar, yiğidlər orada əllərinə bozqut işarəsi qaldırırlar. Biz də süjetlərə baxmışıq. Bəli, var da hər gün görürük də bunu. Traktor komandasının tərəfdarları. Onlar orada... O futbol bir bəhanədir. Təbii, təbii. Heç onu traktor qışlayan yoxdur. Bir əliyə gəlmək bəhanəsidir. O sözləri çağırsan etmək bəhanəsidir. Təbii. Nə var ki, Qarabağın, bax indi burada tərəfdarları var, Qarabağ komandasının tərəfdarları. İndi olsun, orada Dominguez oynasın, bilmirəm, Gonzales oynasın. Nəsə, ona toxunmayacağım, ayrıca bir mövzudur, özü ağır mövzudur bu, çox ağır mövzudur. Amma nə var ki, biz də stadiona yığışanda buradan bir Təbrizə salam deyək də. Əbəs tərəfdar, futbol tərəfdarı biz deyirik. Orada 40 min adam, sadəcə Təbriz səni sevirik. Orada demirlər, Təbriz, Bakı, Ankara, deyirlər də düzdür. Yaxşı, buradan da biz də bir dəfə əlimizə bir plakat çıxardaq, biz deyək ki, Təbriz soydaşlarımızdır, biz sizi sevirik, aman ayrılıq. Biz, yəni heç bizim içimizdə bu hiss yoxdur da, milli hiss yoxdur. Amma bu tərəfdarların içində tutum çıxdırmağın orada oturmağın nə olacaq ki? Bax, nə olacaq? Hamı qara geyinib, Qarabağın tərəfdarısınız, orada oturmuşsunuz. Mən təkcə Qarabağ demirəm, digər futbol komandalarında deyirəm. Siz görürsünüz o bizim... Lamiyə, gözəl qız, o bizim evladımız. Görürsünüz, bir idmançı nə böyük bir hadisə yarada bilər, nə böyük bir dostluq, qardaşlıq nümunəsi göstərə bilər. Evində də valideynləri çiyinlərində həm türk bayrağı, həm də Azərbaycan bayrağı. Azərbaycan bayrağı türk bayrağıdır, amma türk bayrağı, yəni türk yerində, türk bayrağı, adı türk bayrağı, türk bayrağı, iki bayraq. Yəni, qızcığaz orada indi bu deyək qaçır, və evdə onun valideynləri türk bayrağı, Azərbaycan bayrağı ilə və qız da dünya rekorduna imza atdı. Belə olmalıdır. Bəli, dünya rekorduna imza atandan sonra, olimpiya çempionu olandan sonra o məşhur hərəkəti yoxdur, Türkiyəli idmançının hərəkətini. Yəni, Azərbaycan-Türkiyə dostluğuna o oradan böyük bir tövbə verdi. Və oradan da Yusuf qardaşımız danışdı. İki dövlət tək millət söhbətinin sözünü dedi. Heydər Əliyevin məşhur kəlamını təkrar elədi oradan. Oradan Azərbaycana sevgisini bildirdi. Bu idman əslində bugün bir fürsətdir bizim üçün ki, yaxşı indi siyasətçilər, demirəm öyle bir, yəni belə də siyasətçilər, şairlər bir yanda, yazıçılar bir yanda, millət vəkillərindən heç nə gözləməyin. Gözləməyin qardaş. İndi kəndə orada istisnalar var, o qardaşlarımız var. Düzdür, Vahid Əhmədov deyirsən, seçilmədi də, seçilmədi. Var da, içində bəlkə də ola bilər, bir neçəsi var ki, onları çəkə bilərik, onlardan da gözləməyin. Amma, o üçün futbol tərəfdarısınız da, o da heç də Təbrizin adını çəkin də. Kəmran bəy, o Avroviziyanın yarışmalarında bir dəfə Azərbaycan tərəf qalib oldu yadınızda var mı? Xanım, qız səhniyə çıxanda Türkiyənin bayrağı ilə çıxmışdı, bütün Türkiyə coşku içində, bütün Azərbaycan coşku içində idi. Yəni, bütün Avropiyada, dünyada mesaj verdi ki, biz, həmən deyim, biz bir millət, iki dövlətik. Bu bir böyük nümayişdir, bu fürsət var əldə. Platformanda da istifadə eləmək lazımdır. Biz Fikrət bəyənə bir yerdə müraciət edirik. Azərbaycan televiziya aparıcılarına, internet məkanındakı aparıcılara, futbol tərəfdarlarına, bax, futbol tərəfdarlarına xüsusən də, həm aparıcılara, bax, iki zümrəyə buradan müraciətimiz var. Sadəcə proqram qutarında bir Təbrizə salam söyləyib, aparıcı olaraq televizyonlarda. Xəbər aparıcısı olsun, şov aparıcısı olsun, heç də bir Təbrizə salam deyəcəksiniz. Düzdür. Demirəm, dalca deyəsiniz, yaşasın bütöy Azərbaycan, ki Azərbaycan təbii ki, bütöydü və indi şimar Azərbaycan, gələcədə bütöydü olacaq. Amma bir Təbrizə salam. Bir də futbol azarkeşlərinə, tərəfdarlarına burdan mənim bir baba tövsiyəm var. Evlatlarım,
siz o stadiona bir yere o energetika orada yaralananda o Təbrizli qardaş bacılarımıza bir salam söyləyin. Bu bizim müraciətimizdir.